Salam, hər birinizi xoş gördük. Dəyər nəşrlərinin 16 noyabr tarixində keçirilmiş olduğu imtahandan 6-cı siniflərin, üzr istəyirəm, 7-ci siniflərin suallarına baxaq. Faydalı videoların davamı üçün kanala abunə olmağı da unutmayın. 56-cı sualdan başlayaq. 56-da doğru cavab olacaq B variantı, 57-də C variantı, 58 yenə A, 59 D variantı, 60 isə to believe və yaxud da believe də yazsanız doğru cavabdır. 61 C, 62 B, 63 C variantı, 64 D, 65. Burada 10 Z formda olar uşaqlar. Və yaxud da manage filan kimi sözlər də yazsanız, yəni mənaya görə düz gələr. 66-da cavab D. 67-də D variantı. 68 deməli C. 69 B. 70 isə A variantı. 71 C, 72 D, 73 A variantı, 74 C, 75 isə B variantı. Belə əziz şagirdlər, ümid edirəm ki, faydalı oldu. Hər birinizə uğurlar olsun.